Avqustun 23-də koronavirustan dünyasını dəyişdiyi deyilən xalq artisti Zümrüd Məmmədovanın bacısı, ASTV-nin rejissoru Arzu Məmmədovanın yaxınları ölüm səbəbi kimi mətbuatda fərqli iddia ilə çıxış ediblər. Yaxınlarının iddiasına görə rejissor vaksin vurdurduqdan sonra vəfat edib. Xəbər zamanı xəbər verir ki, report məsələ ilə bağlı tibbi ərazi bölmələrini idarə etmə birliyinə sorğu ilə müraciət edib. Təbibdən reportun sorğusuna cavab olaraq bildirilib ki, Arzu Məmmədova 3 avqust 2021-ci il tarixində ilk doza vaksin üçün müraciət edib və peyvənd olunub. Daha sonra 23 avqust tarixində Məmmədovanın PCR testi müsbət nəticə olaraq qeyd alınıb. Heç bir ekspertiza rəyi olmadan vaksin olunduqdan 20 gün sonra baş verən ağırlaşmanı peyvəndlə əlaqələndirmək doğru deyil.